nəğmət olur bir ürəyə, torpağına baş əyərəm, ey vətən. Meşələrin çətirlidir, gül çiçəyi nətirlidir, ey vətən. Ey vətən, dağlarına düşən şehdən, çöllərinə sən mehdən. Doya bilmirəm, doya bilmirəm, ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada, bu dünyada. Doya bilmirəm, doya bilmirəm, ey vətən. Tarixlərdə adın ulu, ağ günlərin nəğmət olu, ey vətən. Sənin gülən məhəbbətin, tükənməzdir sədaqətin, ey vətən. Ey vətən, dağlarına düşən şehdən, çöllərinə sən mehdən. Doya bilmirəm, doya bilmirəm, ey vətən. Bir anamdan, bir də səndən, bu dünyada, bu dünyada. Dağlarına düşen şehdən, çöllərinə sən mehdən. Doya bilmirəm, doya bilmirəm, ey vətən. İnanamdan bir də səndən, bu dünyada, bu dünyada. Bravo, bravo. Çok süper, mühteşem, o güzel, büyük bir ses diyapazonuna malik olan Sübhan Rüstemov, genç ifaçı bizim konağımızda. Salam, sabahınız xeyirli olsun, sabahınız hoş gelmişsiniz. Buyurun, eləşin ve xüsusi olarak onu qeyd etmək istəyirəm ki, məhz bax bu ifaçını hazırlaşdıran bizim güzel, değerli sənətçimiz, əməkdar artist İlham Nəzərov da bizim konağımızda. Salam, sabahınız xeyirli olsun, İlham Hanım, hoş gelmişsiniz. Hoş gördük sizi. Hoş gördük sizleri. Teşekkür ederim. Bu mühteşem günlerde, ben mühteşem adlandırardım. İster Səngərdə əskərimizle, ister informasiya daşıyan əskərlerimizle, ötürən əskərlerimizle, ister öz sənətiyle vətənə xidmət edən əskərlerimizle biz irəliyə doğru gedirik. Uğurlar arzu edirəm bütün bizlərə və inşallah yaxın zamanlarda
tam bütünlüklə torpaqlarımızın azad olunmasında yeni mahnıyla sizin qarşınızda olmaq arzu edirəm. Elə az əvvəl də biz qeyd etdiyimiz kimi vətənpərvərlik ruhunun yüksək olmasında vətənpərvərlik mahnılarının rolu danılmazdır. Və bilirik ki, sizin də yaradıcılığınızda vətənpərvərlik mahnıları xüsusi vurğulanır. Bəli, bəli. Vətənpərvərlik mahnıları mənim yaradıcılığımın bəzəyidir deyərdim, tacıdır. Və ilk dəfə yaradıcılığıma başlayanda mən Müslüm Maqamayevin Nəbi Xəzrinin sözlərinə Azərbaycan mahnısı ilə başlamışam və ondan sonra bir çox bəstəkarlarımızın Azərbaycanımıza həsr etdiyi mahnıları səsləndirmişəm və səsləndirməklə əlavə öz tələbələrimə və şagirdlərimə də patriotik hərbi vətənpərvər musiqiləri aşılamaqdayım. Biz de edilir Sübhan da danışsın, öz fikirlərini bizimlə bölüşsün. Ümumiyyətlə, çoxdan da mı musiqilə məşğulsuz? Bəli, mən artıq vokalla, musiqilə ümumi 10 ildir, vokalla profesional şəkildə 7 ildir məşğul oluram. Mən şagird olanda da İlham Əlimin tələbəsi olmuşam. Yox, Şarayvadın 35 nömrəli musiqi məktəbində. Bəli, hal-hazırda Bakı Musiqi Akademiyasının 3-cü kurs tələbəsiyəm və müəllimim İlham Nəzərovdur. Gələcək işlərinizdə nailiyyətlər, böyük uğurlar arzu edirik sizə və mən çox istəyirdim ki, biz hal-hazırda bax, möhtəşəm bir, gözəl bir kitab görürük ki, Sərhədsiz Səs adlı İlham Nəzərov. Bax, bu kitab haqqında bizə ətraflı məlumat verərdiniz. Kitabı istəsə sizə tərtib edən Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının Elmi İşlər üzrə Prorektor, Əməkdar İncisənət Xadimi, Fəlsəfə Elmləri Doktor Professor, Sevimli Müəllimim Gülnaz Hanım Abdullazadədir. Elmi Redaktor Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının Musiqi Nəzəriyyəsi Kafedrasının Müdürü, Sənətşünaslıq üzrə Fəlsəfə Doktor Professor Könül Xanım Nəsirova və dizayner Günün Xanım Bəkirliyə aiddir. Kitabda yaradıcılığımın 20 illik profesional səhnə yaradıcılığımın bütün deməli sahələrdə əhatə olunub. Buyurun. Mən baxmaq istəyərdim. Təqdim edim sizə. Əhatə olunub. İstər opera xarici ölkələrdə Azərbaycanımızı təmsilim, istər respublikamızın daxilində Azərbaycanımızı təmsilim, istər repertuarım, səsin xüsusiyyətləri, pedaqoji fəaliyyət bütünlüklə Azərbaycanın əskər dedim biraz öncə, Azərbaycanın bir əskəri kimi əskəri haqqında məlumatlar verilib. Musiqiçi əskəri. Yəni, bütün 20 illik fəaliyyətinizdə nələr baş verib, hansı ölkələrdə olmuşsun, bütün hər bir şey haqqında bu kitabda bir çoxu, məlumat bir var. Bir çoxu, bəli, bu kitabda məlumat var. Kitabda elmi məlumatlar da var, xatirələr də var. Dünya şöhrətli musiqiçilərin, Azərbaycan, dünya şöhrətli Azərbaycan musiqiçilərinin, xarici musiqiçilərin haqqında fikirləri yer alıb. Aha, elmi məlumatlar dedim, mən elə düşünürüm ki, bu gənc ifaçılar da, bax, bu kitab məncə yararlana bilər. Çox maraqlı kitabdır, məsləhətlidir. İlham müəllim, biz sizin yaradıcılığınızda olan vətənpərvərlik mahnılarından danışdıq və görürük ki, siz bu həmin təbii ki, musiqinin nəzəriyyəsini öyrədirsiniz tələbələrinizdə. Siz həm də vətənpərvərlik ruhunu onlara aşılayırsınız. Elə özümüz də gördük sizin tələbəniz, məsələ, vətənpərvər ruhda olan İzzət İbrahimovanın çox gözəl bir bəstəsini ifa edir və həqiqətən də mən sizi təbrik edirəm, çox uğurlu alınır bu sizdə. Siz həm də onlara vətənpərvərliyi aşılayırsınız, belə başa düşürük. Bəli, bilirsiniz, vətənpərvərlik bir başlayır ailədən, məktəbdən, daha sonra ali təhsil ocaqlarında, daha sonra hərbiyə kimsə ondan öncə hərbidə qulluq edir, kimsə ondan təhsildən sonra hərbidə qulluq edir və bütünlük yaranır. Biz müəllimlərin də borcudur ki, biz gənclərə, bizdən gənclərə, mən də özümü gənc sayıram, bizdən də gənclərə... Baxmayaraq ki, 20 ildir səhnədəsin, amma doğduğunda gənc... 35 yaşım var, yəni gənc sayılır məncə hələ. Bəli, bəli. Amma sonuncu ilinizdə səhv eləmirəm. Sonuncu ilim, doya-doya yaşıyorum o zaman bu il. Səhv eləmirəm, səhv eləmirəm. Gənclərə də vətənpərvərliyi aşılayaq və vətənpərvərliyi istər musiqimizdə, musiqimizin təbliğində, bilirsiniz, bizim düşmənlərimiz musiqimizə, bizim mədəniyyətimizə hər bir şey, hər bir bizə məxsus olduğumuz bizim elə bir sahə yoxdur. Bəli, hər bir yerdə mənimsəməyə çalışırlar və bizim borcumuzdur ki, həm də musiqidə musiqimizi qoruyaq və təbliğ edək ki, bizim
nankör qonşumuz, düşmənimiz bizim musiqimizə əli çatmasın. Təbii ki, bax, necə ki əskərlərimiz ön cəfədə son damla qanına kimi vuruşaraq ölkəmizin torpaqlarını azad etməkdədir və hər bir santimetrinə kimi bütün torpaqlarımız azad olunacaq. Eyni ilə bax, biz də sizin kimi arxa cəfədə vuruşmalıyıq, informasiya müharibəsi aparmalıyıq və təbii ki, ölkəmizi, dövlətimizi, vətənimizi qorumalıyıq. Sizə dərin təşəkkürümüzü bildirmişəm. Minnətdarım, çox sağ olun. Hər birinizə təşəkkür edirik. Sizə zəfər nəğmələrini ifa etməyə arzu edirik hər zaman. Zəfər nəğmələrini Qarabağ Bağda ilə eşitmək, Şuşadakı xarı bülbülün qoxusunu ciyərlərimizə çəkmək ümidi ilə sağollaşırıq sizinlə. Sağ olun, özünüzdə müğayyət olun.